Yolunu bilmeyen adam çok idi. Səhər, gecə onlar bilmirdi hara gedir. Donan adam çok oldu. Ayakları donmuş geldi, çıktı diye adama. İndi o nima o'yamay. Çek! Bülent! Çek gidene! ...1961-ci ildə yanvar ayında Gəncə şəhərində anadan olmuşam. Orada da orta məktəbi bitirmişəm. 1979-cu ildə hərbi qulluğa Macaristana göndərilmişəm. Terrorizmlə mübarizə qurumu orada hazırlıq keçəndən sonra 8 ay 1979-cu ilin dekabrında göndərildim Əfqanistana. Əfqanistana birinci girənlərdən biri də biz idik. 81-ci ildə ordudan təxlis olmuşam. Sənədlərimi təqdim elədim, göndərdilər Rusiyanın Ryazan şəhərinə, Daxili İşlər Nazirliyinin Ali Məktəbinə. Orada hüquq fakültəsini bitirmişəm 86-cı ildə. Təyinatla göndərilmişəm Arxangelsk vilayətinə və 90-cı illərdən çalışmışıq vətənə qayıtmağa. O yanvar hadisələri çox bizə pis təsir elədi və orada orqanda işləyən dostlar, tanışlar, Azərbaycanlılar çalışırdı hamısı qayıtsın vətəninə və vətənin bu ağır günlərində, ağır vəziyyətində vətəndə olaq. 92-ci ilin əvvəlində özüm könüllü olaraq getmişəm Qarabağa. Sonra gələn kimi də təyin elədilər hərbi ekspert kimi və hüquq şöbəsinin rəisi. Bu Xocalı faciəsi birdən-birə başımıza o fəlakət kimi, nətər deyim sizə, bu dünya bəşəriyyətin belə sözlə demək olmur da nə hadisələr orada baş verdi. Bir də sonra gəldi 25-dən 26-sına ki ermənilər o 366-cı alayla bir yerdə mutatıcı alay onlarla bir yerdə erməni terroristləri hücum ediblər o şəhərə, Xocalı şəhərinə. Orada var idi könüllü müdafiəçilər, könüllü dəstələr, onların silahları, pistolet, avtomat, yəni elə bir güclü qüvvələri də yox idi. Heç kim gözləmirdi ki, elə bir hadisə baş verə bilər. Birdən-birə piyan, işçili, terroristlər hamısı hücum elədi ora. Demək, qoca, cavan, uşaq onlar baxmırdılar. Arada deyirlər ki, biz onlara yol verdik çıxmağa. Həmin yolu onlar iminə hazırlamışdılar ki, oradan çıxanda əlavə olaraq əllərinə kim keçsi öldürsünlər. Sabahsı günü biz piyada getdik, dəstələr getdik ki, oradan çıxan insanları qarşılayaq və arası gətirək Ağdam tərəfə. Özləri də bilirdi, istiqamət Şelli kəndi tərəfdən Ağdama elə bir istiqamətdə cəmaət qaçırdı. Vertolyotla uçanda vertolyotu başladılar vurmağa. O hadisədən 1-2 gün sonra. Birinci uçuşda Zərdab vertolyot qrupası uçdu. O vertolyotları atandan sonra alınmadı, onlar gələnmədilər. Sonra biz Gəncə şəhərinin hərbi bazası var idi, hərbi vertolyotlu baza var orada. Oranın vertolyotlarıyla danışdıq və onlar özləri ermənilərlə danışdılar ki, heç kim vurmasın, eləməsin, prosta gəlirlər o yaralıları, meyitləri götürməyə. Hadisələrdən 1-2 gün sonra Ağdama başladı jurnalist axımı. Türkiyədən, Rusiyadan, Fransadan var idi jurnalistlər. Bizim jurnalistlər Çingiz Mustafayev idi, o çəkilişləri aparırdı. Çingizdən xahiş elədim, Çingiz, əziz dost, gəl bir yerdə uçaq, bunları təşkil eləsən, sən təşkil eləyə bilərsən jurnalistləri ki, qorxmasınlar. Mən gedəcəm, məndə silah olacaq və birdən nəsə yaransa, biz bir yerdə müqavimət göstərərik. İndi jurnalistləri götürdü özümüzlə və inandırım sizi, Rusiya televiziyasının operatoru var idi və jurnalisti Azərbaycanlı Mais müəllim. Səhv eləmirəmsə Mais müəllim. O dəhşəti görən kimi tərpənənmədi yerindən. Elə belə donub qaldı. O pisi jurnalistlər də hamısı ağlaya-ağlaya başladı o çəkilişləri eləməyə. Ətraf hamısı meyitlər idi.
Qadın, uşaq yaşlı. Bir dənə orada hərbiçi yox idi. Hərbiçiləri sıraz öldürmüşdü. Yaşlı adamlar, qadınlar, uşaqlar. Birinci səfər uçanda biz endik. Enəndə onlar hamısı meyitlər idi. İkinci çəkilişdə biz gedəndə çalışdıq ki, onu çəkək və göstərək bütün dünya görsün nə faciə baş veribdi. İkinci çəkilişdə orada mən də Çingizə deyirəm, Çingiz bunu çək, onu çək. Bax bunun o gün gələndə biz çəkilişdə qulağı yerində idi, başının skalpı kəsilmişdi, nə olmuşdu. Sonradan bizə məlum oldu ki, akasiyası bunlar ermənilər o hərbi hissənin hərbiçilərinə əlavə pul verilmişdir. Gedin yenə öldürün, harda tutsaz, gizlənsələr, meşələri axtarın, tapın. Gəlin sizə yenə pul verək, maraq verək, narkotik verək. Dəhşətli bir kartina idi, dəhşətli bir vəziyyət idi. Çəkiliş gedəndə ermənilər bizdən bir 250-300 metrə aşağıdaydı və oradan nəsə qışqırıb eləyirdilər. Dedim Çingiz, tez çəkiliş eləyək və uşaq meyitləri var, gəl onları da yığaq özümüzlə, qoymayaq qalsın burada. Mən başladım uşaq meyitlərini yığmağa, vertolyota. Ananın biri uşağı qucaqlamışdı, bəs sıxmışdı, donmuşdu ana özü. Uşağı əlindən araladım, uşağı öz qucağımda vertolyota gətirdim, vertolyotda da elə qucağımdaydı. Həmin uşağı biz dəfn eləməmişdən qabaq yuyuluqda Ağdamın meçidində uşağı yuyanda uşaq ayıldı. Uşaq ayıldı və hamı çox sevindi ki, şükür. Belə donmuş uşağı gətirmişdik, dəfn eləməyə uşaq ayılıbdı. 2-3 gün orada soyuqda, marozda donmuşdu uşaq, o ürəyi işləyirdi. O vaxtı təxminən olardı 3 yaş. Mən ətər bildim onu. Çox pis vəziyyətdə orada bir qonaq ev var idi, orada başımı sallayıb belə ağlayırdım onları görəndən sonra. Bir də gördüm əlimdən kimsə öpür. Ağdamın axundu var idi, dizi üstə durub əlimdən öpür ki, bir cəmaət da gəlib orada hamısı qucaqlayıb mənə öpürdü ki, gətirdiyim uşağın biri ayıldı. Sonra talehi nə oldu bilmədim. Həmin uşaq sağdır, ola bilər. Hərbiçilər var idi, onlardan tutulmuşdu. Yəni biz onları qaytardıq onlara, ancaq icazə aldıq ki, icazə deyəndə öz meyitlərimizi yığmağa da orada meşədə qalmışdılar hamısı. Sonra maşınlar getdi, sonra yeri cəmaət da hamısı köməkli o meyitləri başladıq yığmağa, gətirməyə və Ağdamın Uzundərə deyilən bir yeri var, orada bir qəbristanlıq açıldı, orada dəfn mərasimləri orada keçdi. Tam ailə qırılmışdı. Yəni bir-birini tapan oldu, olmadı. 613 biz onların sayını bilirik. Biz bilmədiyimiz saylar var idi. Nəyə görə elə elədilər? Elə bilirsiniz, bu yaxınlarda da özü çıxış eləyirdi, nədir o Serj Sarkisyandır, nədir? Erməni aksentində mi dumali, ani dumali, mislimi budim şutit. Elə şeylə şutit eləmək olar. Teröristləri harada yığıb gətirmişsiniz. Özünüz də sonra prezident Robert Koçeryandı, Sarkisyandı. Onlar hamısı onlara rəhbəri eləyirdi. O faciəni gözlə görənlər onun qiymətini bilər və qiymətləndirə bilər. Elə insanlar var idi, tam ailə yox olmuşdu. Kəlbəcərin Ağdaban kəndi var idi. Orada vəbşə deyiləsi döyüldü. Nələr eləmişdilər orada. Yəni hamilə qadınlar var idi orada. Nizə ilə hamilə qadını və uşağı ananın bətnində belə nizə ilə bunu öldürmüşdülər. Öldürürlərdi. Bu hansı insaniyyətliyə, hansı insanlığa sığar belə bir şeylər? Həmin faciənin bir də Yahudi millətinin başına gəlib Holokost. İsrailin mərkəzində hörmətli Mehriban xanım
sahəsində İsrailin mərkəzində böyük bir park açılır. Xocalı Park. 613 dənə ağac əkilib orada. Bağışlamamalıyıq. Bir Türk əskəri, Azəri əskəri nə uşaq, nə qadın, nə qoca öldürməzdi. Heç vaxt. 94-cü ildə hərbi məhkəməyə hakim seçildim. O vaxtı 2000-ci ilə kimi işlədim. Sonra da oradan təxris olundum. Orada kontuzya da almışam, qəlbə yarası almışam. Yəni onların hamısı müalicə olunur. Hamı bilməlidir ki, bu bizim millətimizin başına gəlibdir və biz onu unutmamalıyıq. Hər bir vətəndaşımız, hər bir insanımız, hər bir Azərbaycanlı elə şeyi unutmamalıdır. Bu soyqırım bizim ömür boyu yadımızda qalmalıdır. Və indi gedən əskəriyə qulluq edən o cavan uşaqlara da deyirəm ki, yadınızdan çıxartmayın. Vətənpərvərlik böyük ruhdur, böyük kişilikdir. Unutmayın ki, siz həmişə düşmanla üzbəüz olasınız. Unutmayın ki, Qarabağ hələm düşman tapdaq altındadır.